toxunmaq istəyirəm də. Nədir yoxsa toxunmağımı istəmirsən? Elə bil ki, sənlə boşanmamısan. Evlisən. Birinci dəfə deyil ki, sənə toxunmaq. Ayşə, bu nə deməkdir? Otural. Bəs bu oğlanı tanımırdın. Bəs anam tutmuşdu, bunun nə oldu? Otural, mən başa sala bilərəm, sən fikirləşdiyin kimi deyil. Nəyi izah edəcəksən Ayşə, nəyi? Nə istəyirsən Ayşə? Nə düşmüsən, nə qızım üstünə? Sən bir dəqiqə saxla, sən söz deyən olmadı. Deməli, hər şey düz idi də. Deməli, anam düz deyil, sən aldadırdın məni. Otural, mən sən aldatmamışam, hər şey izah edə bilərəm, mən qulaq as. Nəyi izah edəcəksən, he? Ayşəm, bəs yalan danışdı, düzün de. Sən sus, hər şey sənə görə oldu. Başa düşürsən, gərək çağırmazdım sən bura. Axır ki, boynuva aldın. Deməli, doğrudan da məni aldadırdın sən. Mən çağırmışam ama Gülzar xalanın oyununu üzə çıxartmaq üçün çağırmışam. Ayşəm, bəsdir. Qutardı. Bitti hər şey. Sən necə insansan, hə? Mən həftələrdən sənə görə vicdan əzabı çəkdim, hə? Özüm bağışlaya bilmirdim, hə? Sənə haqsızlıq elədiyimə görə. Budur o axırı. Neyi izah edeceksin Ayşə? Ne olub burada? Ayşəm, Tural. Bu kimdir? Tural, ne olar, qulaq as. Mən bu oğlanı çağırmışam ama o məsələyə görə çağırmışam. Ha, onu görə elə tutuşmuşduz. Nərmin, gəl gəlirik, gəl. Ne olub, ev? Biri mənə deyəcək burada ne olub? Bəs dözvü gözdən saldın. Nə düşmüsən, ne bunun dalıyca? Hə, hər şey bildiyin kimdir, sonra. Sən sus! Bəs de dayı sustum. Qoyam hər şey bilsin. Nəyi bilsin, ha? Sənin dilin də var danışmağa. Hər şey Ayşənin planı idi. Öz də elə ki, hər şey navın üstünə qalsın. Yalan danışır, mən sənə hər şeyi izah eləyəcəm, Tural. Neyi izah eləyəcəksən, Ayşən? Deməli, başdan bəri bütün oyunları quran sən idin. Anamın da hər şeyindən xəbəri var idi. Tural, yox! Bir dənə mənə qulaq as, çıxaq çöldə təklikdə danışaq, xahiş eləyirəm. Niyə yalan danışırsan, hə? Niyə? Ceyhun, bəsdir. Bəsdir, Ceyhun, rədd ol, çıx get burdan. Ayşən, qutardı hər şey, qutardı. Nərmin, gəl gedirik. Sən elədin, hə, hamısını?